Nəfs oldu bağ-ı ömrümün. Allah əmr qıldı, mənsə etmədim. Çox buyurdu, çox çağırdı, getmədim. Çox dedilər, ölüm var, eşitmədim. Ayıldım, çıxıbdı canı ömrümün. Cavan ikən min xəyala dalmışam. Zənn edirdim, hər işdə ucalmışam. Bir də baxıb gördüm ki, qocalmışam. Gəldi, keçdi karivanı ömrümün. Keyf edirdim, olurdum hayıl-mayıl. Söyləyirdilər, gec olmadan ayıl. Gördüm artıq gəlib Cənab Əzrayıl. Söndü daha şəmistanı ömrümün. Gəl namaza deyənləri duyardım. Amma mənsə hey nəfsimə uyardım. Özümü hamıdan ağıllı sayardım. Təkcə bu idi nöqsanı ömrümün. Pul üçün bir ömür çəkdi nəziyyəti. Haramda aparıb xərcləmə qəti. Ay müsəlman, bu dünya müvəqqəti. Bu dünyadır imtihanı ömrümün. Ölənləri dəfn edərdim, anardım. Nə ibrət alıb, nə də inanardım. Mən özümü ölməyəcəm sanardım. Budur ən böyük ziyanı ömrümün. Ömrünü gəlib vermə, badə hədərdir. Dünya malı, puldu, gəldi, gedərdi. Bir düşün ki, heç bunlara dəyərdi. Öləndə yoxdur dərmanı ömrümün. İnanmıram, gözlərimə nəm dola. Ölüm gəlsə ürəyimə qəm dola. Çünki ən azı Allaha həmd ola. Var əhli beyti Quran